Rəhmətli Elçi bəyin məşhur bir sözü vardı ki, sən hansı havanı çalırsan çal, mən elə heyvacılı oynayacağım, bəziləri belə deyirlər. Biz nə desək də onlar özləri öz bildiklerini eləyəcəklər. O cümlədən də onlar nə desələr də biz də millətin, dövlətin mövqeyindən çıxış eləyəcəyik. İlham Əliyev özü belə ölkənin daxili siyasətindən razı deyil. Əgər razı olsaydı, bu qədər məmuru cəzalandırmazdı. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mirəlioğlu söylüyor. Hər kəs bilir ki, ölkədə çoxsaylı problemlər var. Hər şey bahadır. Günahsız yerə həbs yatanlar var. Biz nə desək də, iqtidar nümayəndələri öz bildiyini edəcək deyə o əlavə edib. İlham Əliyevin özü belə daxili siyasətdən o qədər razı deyil. Daxili siyasətdən razı olsaydı İlham Əliyev son 20 ildə bu qədər adamları, məmurları cəzalandırmazdı. Əgər hər şey qaydasındaysa. Daxili siyasətdən razı olsaydı, elə deyərdi ki, Azərbaycanda hər şey çox qaydasındadır. Ümumiyyətlə, heç nəyə də ehtiyac yoxdur, heç bir tələbə də ehtiyac yoxdur. Axı, bahalıq var, Azərbaycanda günahsız həbsdə yatanlar var. Bütün bunların hamısı var. Çoxsaylı problemlər var. Və bu çoxsaylı problemlərin içərisində indi hakimiyyətin də özü hazırladığı sənəddə həm daxili siyasəti, həm xarici siyasəti bilərəkdən biz dəstəkləyirik deyə ora bir bənddə salır. Bunu da təbii qəbul eləmək lazımdır. Bu mətni siz hazırlasanız, siz öz dünya görüşünüzə görə, öz bildiklərinizə görə hazırlayacaqsınız. Mən hazırlasam, öz bildiyimə görə hazırlayacağım və öz mövqeyimi, təşkilatımın mövqeyini orada ifadə edəcəm. Beləcə də bunu hazırlayıblar deyə, mənə o bayrağın Xankəndində yüksəldilməsi, ucaldılması lazımdır. Ondan qalanları təfərrüatdır. Ondan qalanı bu məsələ belədir filan. Bunlar haçan qaydasında olacaq, odur. Biz buna görə bütövlükdə həm antiterror əməliyyatına görə, həm 44 günlük müharibənin nəticələrinə görə, bu keçən 3 il ərzində bu 44 günlük müharibədə yarımçıq saxlanan məsələlər var, tam qəti qələbə məsələlərini danışırdı, bunlar var. Bunlar yerinə yetirdim deyə qalanları təfərrüatdır. İndi birisi üzr istəyirəm, rəhmətli Elçi bəyin məşhur bir sözü vardı ki, sən hansı havanı çalırsan çal, mən elə heyvacılı oynayacağım, bəziləri belə deyirlər. Biz nə desək də onlar özləri öz bildiklerini eləyəcəklər. O cümlədən də onlar nə desələr də, biz də millətin, dövlətin mövqeyindən çıxış eləyəcəyik. 30 ildir, 32 ildir, bəzi hallarda 35 ildir bizim tələblərimiz vardı. Bu tələblər yerinə yetirilirdi. Qalan məsələlər, mən elə gəlir ki, yerinə düşən məsələlərdir, onlar redaktə olunması məsələlərdir, hətta o dərəcədən. Günün birində İlham Əliyev bir siyasi irədə də göstərib, bütün məhbuslara azadlıq versə, təbii ki, cinayətkarlar var və s. var, burada bir problem olmayacaq ki. Yəni, məsələ düzələcək. O deməli, siyasi iradədən asılıdır.